Bir də xatırladırıq ki, Ermənistan mina terrorunu davam etdirir. Sentyabrın 19-u saat 3:45-radələrində Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyə əməkdaşlarının olduğu yük avtomobili Əhmədbəyli-Füzuli-Şuşa yolunun Xocavənd rayonunun ərazisində keçən 58-ci kilometrliyində Rusiya sülh məramının sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi ərazidə fəaliyyət göstərən qanunsuz erməni silahlı birləşmələrinin təxribat-diversiya qrupunun basırdığı tank əleyhinə minaya düşərək partlayıb. Törədilən terror aktı nəticəsində Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin əməkdaşları Fərhad Quliyev və Samir Sadixov həlak olublar. Terror hadisəsinin baş verdiyi istiqamətdə hərəkət edən Daxili İşlər Nazirliyinin əməkdaşlarının olduğu Kamaz markalı avtomobil isə saat 4.30 radələrində Xocavəndin Tağəvənd kəndi arasında minaya düşərək partlayıb. Törədilmiş terror aktı nəticəsində Daxili İşlər Nazirliyinin əməkdaşları Asim Cəməlzadə, Ramiz Şirinov, Seymur Mahmudov və Xəzər Zamanov hadisə yerində həlak olublar. Qeyd edək ki, Azərbaycan Baş Prokurorluğu, Daxili İşlər Nazirliyi və Dövlət Təhlükəsizlik Xidmətinin mətbuat xidmətləri artıq məlum terror aktı ilə bağlı birgə Almatiyayı faktla bağlı Dövlət Təhlükəsizlik Xidmətinin İstintaq Baş İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb.